Salam arz edirəm xidmət bizə, siz bu bərnaməni görənlərə və mənim səsimi eşidənlərə. Mən Cəlili Cəliliyəm, həmkarımla Babaki Yazdinən bu bərnaməni sizin üçün təyin eləmişik. Bugün bu bərnamədə istəyirəm neçə məsələnin uğrunda danışaq. Bilirsiniz ki, cəmədə hər gün ittifaqlar düşür, çox-çox ittifaqlar düşür ki, lazımdır ki, onların hamısının uğrunda danışaq. Bunda imkanınız yoxdur onların hamısının uğrunda danışaq. Bugün mən 3 dənə nüştə intiqab eləmişəm ki, onların uğrunda danışam. Əvvəl nüştə ki, Xoşal Qonunda xəbərdir, ehtimalən eşidibsiniz ki, Məhəmməd Həbibi kibir müəllimdir və bazlaşılmışdı, 30 ay zindandaydı. Abın ayının 20-sində azad oldu ki, murd istiqbalı, həmkarları və xanabadası qərar tapdı. Biz Məhəmməd Həbibin azad olmağın onun xanabadasına və həmkarlarına və həmin tör və həbələ şahidlarına çox təbrik edirik. Arzımız budur ki, tamamı zindanlar azad olsunlar, zindanların qapısı açılsın və heç zindanı zindanda olmasın və heç kəs bir xatirə əqidəsi və məramı zindana salınmasın. Munta bilirsiniz ki, zindana söz gəldi, idamə verək ki, bilirsiniz ki, Cumhur İslamı çoxların, Aban ayının etirazlarının, etiraz edənlərin çoxların təqribən 6-7 min nəfər tutubdu, zindana salıbdı ki, günbəgün onların işkəncə eləyir, əziyyəti azar eləyir filan eləyir. Bunların tamamı bu zindanların bilə fasilə və bir dünə gedişə biz azadlıqlarını seçərək hamısı bunların azad olur. Etiraz hamının haqqıdır, təzahürat eləmək dünyanın hər yerində bu unvanı bir dənə haqq rəsmiyyətə tanınıbdır və heç kəs bu xatirə etiraz gərək bazdaş olmaya və işkəncə olmaya. Bərabərin bunların haqqıdır, bilə fasilə azad olur, azad olurlar. Bir xəbərdə ki, biz xəbər varımızdır, dəstqah qəzayı Xamenei eləm edib ki, 5 nəfəri edəm edəcəklər ki, əz cümlə eləyibdir Hadi Mehdi Salih, Məhəmməd Rəhim, Hadi Kiyani, Məhəmməd Bəssami və Məcid Nəzəri Kəntəri ki, bunları eləm edib ki, edəm edəcəklər. Biz istəyirik ki, bu edəmlər bilafasilə mütəvəqqif olsun və bunlar bilafasilə azad olsun. Cumhur İslamının haqqı yoxdur insanların canına, insanların canına almaq, heç kəsin haqqı deyilə və edam bir cinayət qaranışdır və qətlə əmdidir, dövləti bir qətlə əmdidir və heç kəs gələbə xatirə etirazı hər nə mənə gələk edəm olmayan. Biritdə ki, Ərdəbildə etiraz eləmişlər, təzahürat eləmişlər, quya 20 nəfər onların bazdaşılıblar ki, bu xatirə hər nə mənə etiraz eləmişlər, bunların sözlərindən işim yoxdur, muta etiraz hər kəsin həqqidir və bunlar da bilafasa gərək azad olurlar. Ondan sonra Urmiya zindanlarında birlikdə ehtisabı qazı eləyiblər ki, bunların da təzə dəqiqən azadlığını istəyir və bunların hamısı ki, azad olurlar. Xub, burada bir tikə muziki eşdəq bu həm və bərnamımızə idamə verək. Çaldığı sazını yetirin mənə Görsün ki çalmakta neçə mahirəm Çaldı sazını getirin mənə Görsün ki çalmakta neçə mahirəm Elimdə incəlsin yay kimin yenə Ziler hep çekildi, koyuldu odam Ziler hep çekildi, koyuldu odam Nece name koşum, nece dillenim Dost gedib özümə gələ bilmirəm Neçə namə qoşum, neçə dillənəm Dost gedib özümə gələ bilmirəm Eləmi Ellerim
yok olur benim gözümün yaşını silebiliriz. Gözümün yaşını silebiliriz. Elimin ellerim yok olur benim gözümün yaşını silebilmirem. Gözümün yaşını silebilmirem. Bir ayrıqır insanı rəftar da ki, İranda insanlarla olur, təbizamız rəftarlar, əqəliyyətəyi məzhəbinəndir ki, İranda olur. Ve bunların biri bahaylardır ki, pis bərxudlar olur bunlarla ve Cumhur İslamı bunları çoxlu məzliqələrdən, çoxlu hüquqlardan məhrum edir. O cümlədən quya bu il 15 nəfəri danışqaya getməkdən məhrum edibdir. Bahaylar ya hər əqəliyyət dini, hər kəsin haqqı vardır, hər dinə, hər məzhəbə, əqidəsi olay, əqidəsi olmuyor. Bunlar şəhrvən gərək bərabər və mutasavir hüquq kəsailələ hər kişvərdə, dünyanın çoxlu kişvərlərində belədir. Heç kəsi bir xatirin ki, bir məzhəbə bavarı vardır ya bavarı yoxdur. İnsani zatlardan, ictimai zatlardan, imtiyazlardan məhrum eləmirlər. Fəqət Cumhuriyyət İslamıdır ki, quya hətta bu təzərrüfdə 15 nəfərin adını eləm eləyiblər ki, danışqaya getməkdən məhrum eləyiblər. Bu təzərrüfdə lazımdır işarə edəm ki, Sazman Millələrin 3-cü komitəsi bir dənə qətnamə sadir edibdir, İranı məhkum edibdir ki, bu xatirə bu ki, əqəliyyətəyə məzhəbini təhtə fişar qərar verir və mordu təbiz qərar verir, İranı məhkum ediblər, çoxlu zatların nümayəndələri İranı məhkum edib, bu qətnaməni təsib ediblər. Ondan sonra qətnamə-i Sazman-ı Millal Cumhuriyyət İslamından istəyibdir ki, hüquq bəşəri rüayət eləsin İranda. Ki, bilirsiniz ki, İrandan Cumhuriyyət İslamından intizar ki, hüquq bəşəri rüayət eləyə bir şayət puç və boş bir intizardır. Muntaq məsələ budur ki, insanlar, orada o camada yaşayan insanlar, hamısı, bütün üçün üçün hər məzhəbə inancıları var deyə yoxdur. Gərək şəhrvəndi mutasavil hüquq sayılırlar və bunların heç günə hüquq şəhrvəndidən gərək məhrum olmayalar. Cumhuriyyət İslamının haqqı yoxdur. Bu ümidlən ki, bu hükumət aradan gedə və insanizli bir hükumət o camədə bərqərar eləyək. Orada heç kəs nə əqəliyyətəyi məzhəbi, nə əqəliyyətəyi zəbani, nə əqəliyyətəyi qomu ya əqəliyyətəyi ya ayrı əqəliyyətlər ya hər insan bir xatir cinsiyyəti, bir xatir müqayyəti şoğlusu, bir xatir müqayyət işlisi əslən mürd təbiz qərarı tapmasın və təbiz, hər cürə təbiz cürm sayılsın və mürd mücazət olsun. Bəli, ümid varam, burada da bir dənə bitişə muzikimiz vardı ki, babaşı yazdan istəyirəm ki, onu da pəxş edəsin, ta söhbətimizə idamə verək. Hasretinde ya
Xo, bugünkü biz bu barnamanı zəbd edirik. Cümə abanın 30-u, novembrin 20-sidir. Ki, bərabərdir Ruzi Cihani Kudaş ilə dünyada uşaqların günüdür. Yəni, Ruzi Cihani Kudaş da bugün bizdir aban. Başlayın. 20 novembr. Bu münasibətə zatlar veriblər, quzarışlar veriblər ki, dünyada uşaqların başına nələr gəlir, uşaqların zindəqanları nəcürdür. Ve bu quzarışlara göre deyilir ki, indi dünyada mütəssifana her dəqiqədə 12 dənə uşaq canını əldən verir. 2017'də deyilir ki, 6 milyon uşaq, 15 yaşından aşağı uşaq canını əldən verir ki, bunların 5 milyonu 5 yaşından kiçik idilər. İranda da ki, birisi uşaqların vəziyyəti nəcirdir? Məsələn, Məhəmməd Musavi Zadə, ki 11 yaşında bir danışamız idi, bir xatirin ki tableti yox idi, xudkuşluğa əl vurdu. Ondan sonra ki xəbər gəldi mütəssifana, ayrı danışamızdan 5 nəfər xudkuşluğa əl vurdu, bir xatirin fəqri nədarı. Bu vəziyyət ki, deyirlər ki, təqribən 1 milyondan çox uşaq zatdan, mədrəsədən məhrum qalıblar. Yemen'de ki bilirsiniz ki 24 milyon xana var, uşaqlarıyla ziri xatlı fəğr acılıqdadırlar ve bunun sazmanı bilər amar veribdi. Dünya saatinde deyirlər ki 100 bin uşaq Yemen'de deyirlər ki su təğziyədən ehtimal vardı ölə. Bu vəziyyətdə ki uşaqlar bu dünyada o vəziyyətdə yaşırlar. Bizim arzımız budur ki dünya əvəz ola, belə qalmaya, dünyaya hakim olanlar müftəxorlar və istismargərlər olmaya, dünya düşə insanların özəlinə və insan bu cəmədə sərvəti təhlil edənlər, işləyənlər bu cəmanı idarə edənlər, dünyanı idarə edənlər ta fəqr fəlakət dünyanın üzündən yığışırıb gedilə. Dördüncü məsələ nöqtədə istədim işarəyim ki, Amerikada bilirsiniz ki, intiqabat qurtulubdur. Muta hənuz 2-3 həftə intiqabatdan geçirir. Hənuz rəsmən eləm olmuyubdur belə xərə. Bu nəticə intiqabat nəmin oldu. Trump deyir ki, mən getməyəm kənara, istəməm, qabul edəm ki, şikas yemişəm. Muta məsələ nöqtə buradadır ki, burada ki, demokrasi ya məsələn, parlamanı zətlər ki, xalqı göndərilir evlərinə 4 ildən 4 ildə gəlirlər. Rəy verilə bir intiqab eləyir, Trump intiqab eləyir, Joe Biden intiqab eləyir, ikisi də sərmayədardır. Bu necə bir sistemdir ki, 3-3 həftə dünyanı məşğul edilir özlərinə və 3-3 də gəlindən sonra da siyasətlərinə xalqı yolla dövdürlə kimi get, evdə oturan dövdürlə sonra gəlsən, bir dənə rəy verəsən. Bu sistem vaqan ki, əvəz olar bu sistem ziddi insanı və qeyri insanı sistemdir və camanı idarəsi kullan şurayı ola düşə insanların əlinə və şurayı surətdə. İntiqab eləyən nümayəndələrin hər nümayəndə, hər dəsə mərdum intiqab eləyənlər ehsas elədilər ki, bunların istədiklərini əncam vermir və o şeyləri qol vermiş, əncam verə və demiş, o işlər gözə əncam vermir, gəlb bir lafasla kənara gedər. Mənim həmkarım babak yazdı, işarə verir ki, vaxtımız axıra çatır və bədamızın vaxtı axıra çatır və sizə xoş günlər, xoş gecə gündüzünüz olsun və gələn bərnamə kimi xoş qalasınız.